Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Müsahibimiz əlavə edib ki, Azərbaycanın 7 kəndinin işğal altında olması faktdır və işğalda olan ərazilərin azad edilmə hüququ bütünün nizamlarında bir mənalı olaraq təsdiq edilib. Ona görə də Ermənistan yenə zamana oynamaq, prosesi sabotaj etmək siyasətinə üstünlük versə və geridə qalan 3 il ərzində baş verən proseslərdən düzgün nəticə çıxarmasa, Azərbaycan ordusu bir neçə saatlik əməliyyat həyata keçirəcək. Bir sözlə, Ermənistan növbəti dəfə dəmir yumruq görmək istəyirsə, prosesi yenə də uzatmağa davam etsin. Ötən illər bizə onu öyrətdi ki, rəsmi İrəvan hadisələrdən dərs çıxara bilmir. Bu da 7 kəndin işğaldan azad etmə prosesində hərbi məsələni yenidən gündəmə gətirir. Ona görə də bu məsələ Ermənistan rəhbərliyinin bundan sonraki davranışından asılı olacaq. Əgər bu məsələ diplomatik səviyyədə həll olunmayacaqsa, əmin olun ki, Azərbaycan 7 kəndimizi də bir neçə saat ərzində azad edəcək və bu ərazilərdə də özünün suveren haqlarını təmin edəcək, deyə analitik fikrini yekunlaşdırıb.